kim idi Lətafətin anasına bu işkəncələri verən? Və nəyə görə? Niyə onu ruhi əsəb dispanserinə yerləşdirdilər? Niyə uşağı dünyaya gətirəndən sonra ona göstərmədilər? O günə qədər nələr baş vermişdi? Və Lətafətin doğma atası kim idi? Niyə gizlədildi bu faktlar? Niyə zamanında Lətafətin nənəsi və babası ortaya çıxıb? Lətafət, maraqlıdır mənə bunların hamısı. Niyə onlar ortaya çıxıb sənə sahib çıxmadılar? Sənin anan ot olub yerdən çıxmamışdı ki. Sənin anan da adam uşaq doğur dünyaya gətirir və əlindən alırlar, şizofren deyirlər, yerləşdirirlər uşaq evinə. Niyə saxlamırsınız? Xalamı yox idi, dayımı yox idi, əmi yox idi. Bəlkə elə o vaxt ata-anan, ata-nənən də sağ idi sənin. Niyə görə? Niyə bu həqiqətlər gizlədilir? Nina adını kim çıxartmışdı ortaya? Kim özündən o adları fikirləşmişdi ki, atan Naxçıvanlıdır, ananın adı Nina'dır? Kim çıxartmışdı bu yalanları? Zabrat gedir mənim kimi. Yaxşı bilir. Amma sizə verdikləri informasiyada deməli yanlış informasiyalar verirlər. Nə videosu? Çəkmişəm video, telefonda. Nəyi çəkmişsən? Zabratda atamın... Qəbirlərini, bu səni götürənlərin qəbirlərini çəkmişsən. Hocam, orada bir dənə söz demişəm. Bir dənə o sözə qulaq asacaq. Ona qulaq asacaq biz. Ondan da balacaydı Lətafət. Ondan da balacaydı Lətafət. Hələ təzə doğulmuş bir körpə idi. Anaya ehtiyacı var idi, ana südünə ehtiyacı var idi. Ata nəvazişinə ehtiyacı var idi. Nənə qucağına, baba, o ərköyün baba qucağına ehtiyacı var idi. Onu dünyaya gətirən qadının, mən belə başa düşdüm ki, əlindən alıblar doğum. Lətafətə söyləmək istəyirəm ki, Lətafət,
Mən indi söyləyəcəyim adı, soyadı, ata adını diqqətlə eşidin. 37 ildə bir dəfə də olsun bu ad haqqında lətafətin məlumatı olmayıb. Lətafət bilməyib onun anasının adı nədir? Ona yalan deyiblər. Sənə yalan deyiblər, Lətafət. Sənin ananın adı Nina olmayıb. Sənin ananın soyadı Məmmədova, Bahar Sultan Bey qızıdır. Məmmədova Bahar Sultan Bek, hətta belə deyərdim. Rusça yazılmışdı bu yazı. Məmmədova Bahar Sultan Bey qızı. Lətafətin doğma anasının adı. Məhz o Sultan Bey'in başqa qızları yox idi mu? Bəlkə də heç xəbərsiz olublar ki, bu uşağın aqibəti nə olub? Lətafət necə olub? Bəlkə ölüb düşünüblər. Qalx ayağa. Ölməyib, qarşınızdadır. Baxın, bacınız Məmmədova Bahar Sultan Bey qızının, qızınız Məmmədova Bahar Sultan Bey qızının qızı Lətafət qarşınızdadır. Ölmədi 37 il bundan qabaq, sağ qaldı, yaşayır. Qubanın Nüqədi kəndinə səslənirəm. Qubanın Nüqədi kəndindən araşdırmalarımız davam eləyir. Mən sadəcə olaraq cavab gözləyirəm Qubanın Nüqədisindən. Məmmədova Bahar Sultan Bey qızı. Quba Nüqədi kəndi. Bütün Nüqədlilərə burdan səslənirəm. Mən bilirəm siz məni çox sevirsiniz. Qubalılara burdan qucaq dolu salamımı göndərirəm. Və sizdən xahiş eləyirəm. Sultan Bey kişini tanıyanlar. 37 il bundan qabaq bu 85-ci il eləyir. 1980-lərdə Qubada, Nüqədidə yaşayan Sultan Bey kişidən söhbət gedir. Artıq dərəcədə xahiş eləyirəm ki, tanıyanlar mənə yazsın. Anonimliyinizi qoruyacağım. Onun Bahar adında qızı var idi mi? Xatırlayın bu illəri. 85-ci il, Quba, Nüqədi. Məmmədova Bahar, Sultan Bey qızı bir qız uşağı dünyaya gətirir. Ona şizofreniya diaqnozu qoyulur. Uşağı elə doğum evindən körpələr evinə verilir. Bəli, anası Bahara şizofreniya diaqnozu qoyulur. Və uşaq əlindən alınaraq doğum evindən birbaşa körpələr evinə göndərilir. Daha sonra o uşaq, yəni qarşımızda oturan Lətafət, uşaqlar üçün olan internat tipli məktəbə yerləşdirilir. Sonra o Buzovnada məhz həmin uşaqlar üçün nəzərdə tutulmuş lager dediyimiz düşərgəyə tez-tez gəlib gedir yay aylarında. Daha sonra isə Lətafətin 3 yaşı tamam olandı. Yəni, bax, bu şəkildə gördüyümüz Lətafəti atası, anası, Həcxanım övladlığa götürür. Və mən buradan səslənmək istəyirəm. Qubanın Nüqədi kəndinə,
Sultan Bey kişini siz tanıyırsınızsa mənə yazın. Qaynar xəttimizi görürsünüz ekranlarınızda. Xahiş eləyirəm. Çox xahiş eləyirəm. Mənə yazın. Qaynar xəttimizi görürsünüz. Mən anonimliyinizi qoruyacağım. Qorxmayın, çəkinməyin, yazın. Adınızı gizli saxlayacağım. Yetər ki bu informasiyanı mənə verin. Məmmədova Bahar Sultanbəy qızı 85-ci ildə lətafəti dünyaya gətirib. Atası Sultanbəy kişidir. Tanıyırsınızsa. Özü 1955-ci ildə anadan olub. Bahar. 1955. Yəni bu qədər ipucu var. 55-ci ildirsə, 85-ci ildə uşaq dünyaya gətiribsə, 30 yaşında lətafəti dünyaya gətirib o. Bir sual verim də. Baharın şizofreniya xəstəsi olduğunu. Bax, bir sual verim. Tam ki, şizofreniya buna diaqnoz qoyulub. Uşağı, bunun bir bacısı, uşağın atası, nənəsi, babası, qoğun əğrəsi olmayıb ki, bu uşağı götürüb saxlasın. Ananı verdilər. Yazıq deyildi mi bu Faik? Bunu yazıq deyildi mi? Yani bu uşağa bir tane yeçhan insan olmayıb ki. Ben yazıq değildi mi məhz bax İlqar ki onu anasız koydunuz bu hayatta? Dayılar, əmilər, xalalar, bibilər ne hiç kim zəng eləmir? Ama onun hayatını siz məhv eləmişsiniz. Bugün karşınızdaki İlqarı, bugün yazırsınız ki, bir adamlar bir çoxu yazır ki lətafət yaxşı qızdır, bir çox yazır ki yaxşı deyir, yalan danışır, bir çox yazır ki İlqar pis oğlandı, oğurluq eləyib. Kim yaradıb onu? Kim tərbiyələndirib onu? Nə idi bunların günahı? Nə idi? Anasız qoymaq. Buna siz hökm verdiniz. Vəli kişi, Allah rəhmət eləsin deyəcəm. Vəli kişi, niyə belə elədin? Şamil, sən də ölmüsən, dünyanı dəyişmisən. Bəlkə o dünyada ruhlarınız bir-biri ilə qarşı-qarşıya gəlib, heç başınızı qaldırıb rəhlənin üzünə belə baxa bilmirsən. Amma bu o dünyadır. Biz bugün real dünyada yaşayırıq. Və İlqar bugün oğru da olsa, əyri də olsa, nə olur olsun səbəbkarı sizsiniz. Siz yaratmışsınız. Siz eləmişsiniz. İlqar anasızlığa. Bəndədən gizli qalan Allahdan gizli qalmaz. Keçmə gözəl. 40 il keçdi amma üstü açılır, hələ açılacaq. Bugün bu studiyaya elə bir adam gələcək ki, dəhşətli bir faktı deyəcək. Çünki heç kəsin qanı yerdə qalmır. Baxın, 40 il keçdi amma qan yerdə qalmır ki. Baxın, biz deyirik, anasız saxlamısınız, anasız böyütmüsünüz. Əslində pək anasız böyüməyib. Travmalarla böyüyüb, utancla böyüyüb, zülümlə böyüyüb, bəli, qəddarlıqla böyüyüb. Bəli, tənə ilə böyüyüb, anam bu hərəkət eləyib deyə. Durmadan üzünə şillə kimi bu hadisələr vurulub. Bəli. Yəni, tək əslində burada anasızlıq deyil. Uşaq da öz-özünə böyüyür, amma onun həyatı... Bəli. Travma dolu bir həyatı da travmayla böyüyə-böyüyə gəlib bu yaşa çatır.